kaldı. İçerem ya sen beni, İçerem ya sen beni. İçerem buluşamadı. İçerem ya sen beni, İçerem buluşamadı. Tabu bu tuz az mı sürüş, az bu tüm tabu sürüş. Cici bıl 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 bamun, düzemo çama çama. Ön çemen ıştı çemeni, ön çemen ıştı çemeni. Çok aferzen, devletin maldi bızın. Zvah hazinen, kine kızın bızın. Beykesi şimbı vutu şimbı masuş. Beykesi şimbı vutu şimbı masuş. Habı canuş, habı vutuş. Iştı suvan televizyon. Iştı suvan televizyon. Ön çemen çemen çemeni. Ön şine zıvı çemen zıvı neyi. Çıgaşengi, gaşengi. Çıgaşengi, gaşengi. Tonşa zıvı gaşengi. Çıgaşengi, gaşengi. Tonşa zıvı gaşengi. Sabun şinazone, kuluşin inazone, kuluşin inazone, çıkacak
qəşəngi qəşəngi dönüşən zubun qəşəngi çı qəşəngi qəşəngi dönüşən zubun qəşəngi çı qəşəngi qəşəngi dönüşən zubun qəşəngi çı qəşəngi qəşəngi dönüşən zubun qəşəngi Ənə nusə məkən nusə düzümümni Ənə nusə məkən nusə dürümümni Ənə dıltımı boy dılda həli zümni Ənə dıltımı boy dılda həli zümni Ənə nusə məkən nusə düzümümni Ənə nusə məkən nusə dürümümni Ənə dıltımı boy dılda həli zümni Ənə dıltımı boy Hani üzümlü Ayçımı dilber Rumçımı dilber Ayçımı dilber Mıdıtın sekarde Cımı gari arzu Cımı gıl devam de Ayçımı dilber Rumçımı dilber Mıdıtın sekarde Cımı gari arzu Cımı gıl devam de Tani zende bin beşte dardı demu Tani zende bin beşte dardı demu Tani nuzde bin beşte sayu bahu Tani nuzde bin beşte sayu bahu Tani zende bin beşte dardı demu Tani zende bin beşte dardı demu Tani zende bin beşte sayu bahu Ötünün özne bir beşte sayu bello Ayçımı dilbe, cuntumı dilbe Ayçımı dilbe, mıdıklar de Cımıdır yarzu, cımıdır devam de Ayçımı dilbe, cuntumı dilbe Mıdıklar sakar de Cımıdır yarzu, cımıdır devam de
Mən çıxış eləmək üçün, təbrik eləmək üçün söz vermək istəyirəm. Yubilyarlarımızdan biri olan Avtomobil Yolları Mühafizəsi Xidmətinin Cənub Bölgəsi üzrə baş mütəxəssisi və rəhmətli gözəl müəllim və şairimiz Hökümullah Rızayevin oğlu Zaur Rızayevə alqışlarınızla. Hər biriniz sizin fəxrinizdir, sizin baş ucalığınızdır. Çox sağ olun, Nurlana müəllimə, mənə söz verdiyinizə görə. Əziz müəllimlər, hörmətli qonaqlar, sizləri bu xoş gündə, əziz gündə bir daha xoş gördük. Məktəb illərindən söz açanda, açılanda insanın ürəyi kövrəlir. Qəlbimizdən kaş o günlərə dönə biləydi, arzusu keçir. Təəssüflər olsun ki, vaxtı, zamanı tutub saxlaya bilmirik. 20 illik az bir müddət deyil. Hərəmiz müəyyən bir səviyyəyə gəlib çatmışıq. Bunun üçün əvvəlcə valideynlərimizə, sonra əziz müəllimlərimizə borcluyuq. Əziz müəllimlər, sizlərə nə qədər xoş sözlər deyilsə də kifayət etməz. Sizlərin qarşınızda baş ayıram. Sizlərə can sağlığı, uzun ömür arzu edirəm. Aramızdan dünyasını dəyişən müəllimlərimiz var. Allah onları da qəni-qəni rəhmət eləsin. Ruhları şad olsun. Əziz yubilyarlar, sizləri ürəkdən təbrik edir. Arzu edirəm ki, 30, 40, 50 illik yubileylərimizi inşallah bundan da yüksək səviyyədə qeyd edək. Belə bir gündə ürək sözlə dolu olsa da heç dilə gətirmək çətindir. Bir daha sizlərə təşəkkürümü bildirirəm. Bu işdə, bu tədbirdə əməyi olan bütün qardaşlara çox sağ olun deyirəm. Rusiyada yaşayan qardaşlarımız var. Özləri gələ bilməsələr də ürəkləri buradadır. Onları da buradan təbrik edirəm. Bir daha hamınızı təbrik edirəm. Xoş gördük sizləri. Çox sağ olun. Minnətdarlığımı bildirirəm Zaur qardaşımıza. Əlbəttə ki, bugünkü müəllimlərimizin arasında Hökümullah müəllimi görməmək şəxsən mənim üçün doğrudan da ağırdır. Çünki yaşım kiçik olsa da mən də öz klub tədbirlərimdə demək olar ki, onunla çiyin-çiyinə biz işləyirdik. Çünki hər bir tədbirimizdə o iştirak edirdi, tədbirlərimizə rəng verirdi. Allah onu rəhmət eləsin deyirəm və istərdim ki, onun gözəl şeirlərindən gözəl Lənkərarımıza həsr olunmuş bir şeir var, istəyirəm onu ifa edeyim. Sandım qışını da çiçəkli bahar, cənnəti axtaran qoynunda tapar. Gəzmişəm dünyanı mən diyar diyar, görmədim sənin tək məkan Lənkəran. Səninlə etmişəm ömrümü yarım, burada tapmışam əhdi ilqarı. İllərlə qoynundan düşsəm də ayrı, daim səninləyəm, inan Lənkəran. Sevgilə yaşayır qız da, oğlan da. Bir qeyrət hissi var ürəkdə, canda. General həzi də, mərd baloğlan da. Gedib döyüşlərə burdan, Lənkəran. Təbi sərvətdir, talış meşəsi. Ana laylasıdır Xəzərin səsi. Bu odlar yurdunun dilbər güşəsi. Qalmısan tarixdən, nişan, Lənkəran. Əlbəttə ki, həyatda elə insanlar var ki, aramızda olmasa da, dünyadan köçüb getsələr də, elə izlər qoyurlar ki, arxasınca heç vaxt unudulmur, heç vaxt yaddan çıxmır. Bax, Hökümullah Rızayev də məhz belələrindəndir. O heç vaxt unudulmayacaq. O daim bu cür şeirlərində, yaddaşlarımızda, ürəklərimizdə yaşayır. Mən onun xanımı Gülşən müəlliməyə can sağlığı arzulayıram. Onun üç balasına can sağlığı arzulayıram. Həmişə analarının ətrafında başı uca dönsünlər. Allah nəvələrinə can sağlığı versin. Allah bir daha qəni-qəni rəhmət eləsin Hökümullah Rızayevi. Bəli, Allah müəllimlərimizə can sağlığı versin. Dərnək üzvlərindən burada gözəl səhnəcik çıxardarlar. Onları gözləyənəcən vaxt var. Mən bugün Ziyalı Məclisindəyim, müəllimlərdən söz açdıq. Deyir, Hacı Zeynalabdin bir gün böyük bir bina tikdirir.
Və sifariş verir ki, o binada alimlərə, həkimlərə, müəllimlərə hərəsinə bir mənzil verilsin. Mənə də deyir, o binadan bir mənzil verərsiniz. Bəli, bina hazır olur. Çağırırlar hacını. Hacı, buyur. Bina ilə tanış ol. Bina ilə tanış olur. Qalxır, deyirlər, buyur, bax, ikinci mərtəbədə. Hacı, sizin mənzilinizdir. Bəli, hacı girir. İndiki dinləndirsə, Evropesko, Remont, İtalyanski, mebel, hər şey qaydasında. Hacı Zeynalabdin soruşur ki, bəs birinci mərtəbədə kim qalır məndən aşağıda? Deyirlər ki, orada da Həsən bəy Zərdabi müəllim. Orada o yaşayır. Deyir, bax, burada səhv eləmişsiniz. Qoy müəllim qalxsın ikinci mərtəbəyə. Mən birinci mərtəbədə də yaşaya bilərəm. Bax, hacı da o vaxtı müəllimə böyük dəyər, böyük qiymət verib. Eşq olsun, bəli. Biz də elə müəllimlərin sayəsində yazmağı, oxumağı öyrənmişik. Bugün mən özüm də hərdən bir cızmaqara özümə şair deməzdim. Nəsə yazanda onların mənə verdiyi tərbiyəsi, elmi savadın nəticəsidir. Bayaq talış dilində dedim, qardaşlar deyir, arada imkan olsa, vaxt olsa yenə bir talış dilində deyərsən. Mən elə talışların, Nəriman Astaranlının bir şeiri var, onu demək istərdim. Deyir, nənə bubu, dədə bubu, yol bedəni qədə bubu, əsas əvi sədəş bubu, sədəş bubu, qədəş bəbi. Nənəm bəbi, bıvam bəbi, hovam bəbi, bətiriş sov ovam bəbi, mişur çiçi, təvam bəbi, aspam bəbi, kıram bəbi, qızəliku, mıram bəbi, laftaliku, Sıram bəbi, əsas əvi sədəş bubu, sədəş bubu, qədəş bəbi. De, ay bolima, vay bərüci, vay bərüci, sədəş nəbu. Nənəş bedəni dədəş bubu, dayış bubu, amış bubu, jeniş bubu, balaş bubu, habond isə qələş bubu, ihazvan davaş bubu, aspoş bubu, kırəş bubu, qızılıq ümrəş bubu, peştədə lab, qələş bubu. Qatamıl kış vılı babi. Nə buğada vıl o babi, nə bahardə pulu babi, nə çəsədə kılı babi, ticətəvə kılı babi, qada-qada lolu babi, çağınan çıbınım çıholu babi, başı poymulu babi. Votə eynərimo. Oyn bəməkə, nodoni deştə iməkə, səbəkə, əməkə, bəkə, vası, həni dılım təkə. Eli şair, şinə şəkə, əmi hiç yoddə bəməkə. Sədəş bubu, qədəş bəbi, eşq olsun. Talış millətinə Azərbaycanımız var olsun. Çox sağ olun. İndi isə gözəl tədbirimizdə bizim qonaqlarımız var Tatuva kəndindən. Onların gözəl bir səhnəci var bugünkü sırf məclisə uyğun olaraq müəllim-şagir münasibətlərinə. Alqışlarınızı ola bir səhnəyə dəvət eləyək. Buyurun, buyurun. Bəli, stol çəkin, stol. Əziyyət çək. Bəli, buyurun, oturun, bəli. Vəbşim Şakir müəllim, neçə vaxtı arvadı evdə çırpıram, sürüyürəm, mən pencəyim hiç gözümə dəymirəm. Bəli, ardadır. Bəs sizi çox istəyirəm, hörmətli direktor. Sizin pencəyinizi mən aparmışam evə, özüm öz əllərimlə yuyacam. Oğlunuz var, Baca Akif. Bəli. Onu da pencəyini aparmışam evdədir, yumuşam, utulamışam, sabah gələcək. Gətəcəm inşallah. Allah xəcalət versən Şakir müəllim, nəyə bəli, lazım? Bəli, bəli, ölmüşəm sizin arvadınızı yusun sizin pencəyimizi. Ölmüşəm bəli. Hörmətli direktor, icazə verin sizi 5 ay, 14 gün, 23 saat, 8 dəqiqə, 2 saniyə qalmış ad gününüzü ürəkdən təbrik edib, ad gününüzü ürəkdən təbrik edib. Mən sizin üçün qəşəng tort almışam, bir dənə qəşəng tort. Üstünə də yazmışam 50 yaş. 50? Hə? 46 yaşım tam olur, Şakir müəllim. 46 yaşlı ya? 46. Bəli, bəli, icazə verin, bəli. Mən belə böyük tarixi hadisəni yaddan çıxarmışam, bəli. Siz icazə verin. Nə Şakir müəllim? Bəli, özümü asıram, bəli. Lazım deyil Şakir müəllim. Asır özü məllim, asır. Aparırsan sən, lazım deyil. Bəli, ehtiyac yoxdur Şakir. Bəli, hər ehtimala qarşı, bəli, 50 yaş yazmışam, səhvi düzəldirəm, bəli.
Deməli 50 yaşa yazmışam tortun üstünə. Ol 6-da yazacam 50 çıxılsın 4 bərabərdir 46. Lətərdir. Hə. Buyurun hər etibarlı qaşa üzr istəyirəm. Hər etibarlı qaşa buyurun. Çox sağ olun Şakir müəllim, çox sağ olun. Hörmətli direktor. Bəli vurayım da 2 hektar yer varsa, bəli. Olub 1 hektarı sizə aiddir. Bəs o 1 hektarı nə qarıbsan Şakir müəllim? 1 hektar. 1 hektar elə belə hasarlamışam qalıb burada, ot basıb qalıb burada. Arada təmizlətdir. Başda bəli, başda. Fikir vermə elə şeylərə. Nəysə Şakir müəllim, bunları qoyaq bir qırağa. Eşitmişəm məktəbdə qeyri-etik hadisələr baş verir. Bəli, bəli, bəli. Müəllimlər bir şagirddən çoxlu şikayət edirlər. Bəli, həmin şagird Sultanov Mürsəl Əlövsət oğludur. Şakir müəllim, elə adını çəkdin ki, elə bir türmədə olub bu şagird. Bəli, yox, türmədə zaten olmayıb. Deməli, həmin şagird Sultanov Mürsəl Əlövsət oğlu 1996-cı ildə doğulub, qızdı qoyundur. O nə deməkdir şagird? Burcu qız burcudur, qoyun ili də qoyun ili də. Bura qədər girmisən də deməli Şakir. Borcumuzdur, borcumuzdur, borcumuzdur bəli. Bir də bir söz soruşum. Bu 96'lar məktəbi çoxdan qurtarmalı idi. 96'lar çoxdan qurtarıb, düzdür bəli, çoxdan qurtarıb. Amma bu şagird elə bil ki 3 ildir sinifdə qalıb, bəli 4 dəfə son zəng görüb bu uşaq, 4 dəfə. Hayat ona. Bəli, bəli. Bu nə qarib bu şagird bəli. Dayı deyilə bilib ki, deyilə bilib ki. Keçən dəfə də bəli, bəli, siz mənə tapşırdınız. Öz bal dodaqlarınızla üzr istəyirəm. Öz əmr etdiniz ki, həmin məktəbin həyətində olan zibilləri yığıl. Bəli. Düzdür. Həmin zibilləri özüm şəxsən yığdım zibilləri, düzdür. O zibilləri yandırdıq. Mən spiçkanı tutub sizə yandırdım, sizə ağır olmasın deyə. Ağır olmasın deyə. Bəli, bəli. Həmin zibilləri yandırırsınız. Həmin bu şagirdə Sultanov Mursa zəng edib yanğın söndürənə. 2 dənə yanğın söndürən gəlib, bəli. Gördüm daha gəlirlər həyətə. Dedim girin söndürün. Bir balaca ocağı söndürüblər. 2 dənə yanğın söndürən başı söndürdü həmin ocağı. Söndürdü. Bəli, söndürdülər, söndürdü. Bəli, onlara bəli də sizin adınıza uğur 15 manat pul verdim. 15 manat. Bəli, bəli, 15 manat. 5 manat verib yola sala bilmirdin Şakir müəllim. 15 manat deyirsən. Ay bəli, müəllimlərin başında şey eləyirsiz də, həll eləyirsiz də. Dəhşətdir ha bunun işi. Ay bəli, şey deməli həmin o müəllim o yanğı söndürənə mən hərəsinə 15 manat vermişəm. Hərəsi də 15 manat Şakir müəllim. Bəli, bəli. 30 manat eləyir, xəbəri var. Bəli, sizin adınıza uğur, sizi çox istəyirəm də. Bəli, belə elə həmişə pisliyirsiniz. Bəli, sizi çox istəyirəm ona görə də. Bəli, az versə də deyərlər ki, bu boyda direktor ol.